öyle bir kazanacağız ki kimse kaybetmeyecek demiştik. Galip Azerbaycan halkıdır, Azerbaycan devleti. Hər vaxtınız xeyir. Bu saatda olan hadisələrdən xəbərdarsınız ama biz bugünkü hadisələrin verilən açıqlamaların pərdə arxasında, sətr altında nələr dayanır ekranlara daşıyacaq. Günün əsas xəbər və hadisəsi Azaraq Ermənistan tərəfinə keçən hərbiçimizin geri qaytarılması məsələsi də Ermənistan tərəfindən ötən gün açıqlama gəldi. Xoş niyyətli addım olaraq hərbiçimizin qaytarılması barədə qərar qəbul edildiyi vurğuladı. Artıq hərbiçimiz Azərbaycandadır. Bununla hansı proseslərin davam etdirilməsinin bir başlanğıcını görürük. Sətraltı olaraq hansı mesaj oxuya bilərik ekranlara gətirəcəyi bir neçə dəqiqədən sonra. Biz xüsusi olaraq son günlər diqqətinizə çatdırırıq Ermənistan tərəfinin silahlandırılmasını. Fransanın müdafiə nazirindən sonra Yunanıstanın müdafiə naziri Ermənistanda səfərdə idi və bu Azərbaycan tərəfini ciddi şəkildə narahat etdiyinə dair biz bəyanatların səsləndirildiyini şahid olduq. Növbəti bəyanat ilə bugün Milli Məclisdən gəldi. Milli Məclisin üzvü Fəzail Ağamalı belə bir fikirlə çıxış etdi ki, bu addımlar, bu gedişat heç də xoşa gələn deyil və buna görə 8 kəndin azad edilməsi, torpaqlarımıza birləşdirilməsi istiqamətində addımlara getməliyik və vurğulanan məqam ondan ibarətdir ki, xüsusən də Ermənistana silah yardımının aparılması istiqamətində, bu prosesin qarşısını dayandırılması istiqamətində Cənubi Azərbaycanlılar yenə vətən müharibəsində olduğu kimi bir birlik göstərməlidir deyə vurğulandı. Az sonra bu məsələni ekranlara daşıyacaq. Digər bir məqam isə Raparak nəşrinin iddiasıdır. Belə ki, nəşr iddia edir ki, Qərb Ermənistana təzyiq edir, məhz o baxımdan təzyiq edir ki, artıq ritorikanı dəyişərək əmələ addımlara keçməsini istəyir. Söhbət nədən gedir? Avropa İttifaqının üzvlüyü ilə bağlı müraciət edilməsini istəyir Ermənistandan. Maraqlı məqam ondan ibarətdir ki, hazırda Qərbin Ermənistan üzərində bu qədər təzyiqlər olmasına baxmayaraq Ermənistan, Paşinyan bu addıma gedəcəkmi? Və xüsus olaraq vurğulanır ki, Avropa İttifaqının üzvlüyü ilə bağlı gözlənilir ki, ən geci payız ayına qədər, payıza qədər daha doğrusu Ermənistan tərəfi müraciət etsin. Bəs Rusiyadan hansı mesaj gələcək ekranlara daşıyacaq? Və verilişin əvvəlində vurguladığım kimi günün əsas hadisəsi hərbçimizin Azərbaycana qaytarılması ilə bağlıdır. Artıq hava limanında jurnalistlər də iştirak edirdi. Həmin şəxsin qaytarılması prosesində ekranlara daşıyacaq görüntüləri. Vurguladığımız kimi fevralın 28-ci tarixində hərbçimiz Ruslan Pənahov əlverişsiz hava şəraitində Azaraq şərti sərhədi keçərək Ermənistan ərazisinə daxil olmuşdu və Ermənistan tərəfi müxtəlif maddələr əsasında həmin şəxsə qarşı cinayət işi açıldığını elan etmişdi və axşam saatlarına doğru, daha doğrusu ötən gün axşam saatlarına məlumat paylaşılaraq bildirildi ki, həmin cinayət təqibi yığışdırılıb və xoş niyyətli addım olaraq Ruslan Pənahov Azərbaycana qaytarılacaq. İndi həmin anları ekranlara gətirək. Bəli, görüntülər izlədi. Artıq nəhayət ki, hərbçimiz Azərbaycanda da hər zaman olduğu kimi belə hallarda Azərbaycan tərəfinin diplomatik kanallar vasitəsilə addım atmasından sonra bənzəri addımın yaşandığının şahidi oluruq. Bundan əvvəlki dövrdə təcrübədə də nəyi görmüşdük? İki hərbçimizin qaytarılması qarşılığında Ermənistana 32 erməni hərbçinin qaytarılması məsələsi baş tutmuşdu və belə bir fikir var idi ki, yenə Ermənistan bundan istifadə etməyə çalışacaq. Xüsusən də Azaraq Ermənistana keçən hərbçimizin qarşılığında müəyyən əsirlərin geri qaytarılmasını istəyəcək. Amma bu dəfə açıqlama verildi ki, yox, biz xoşməramlı addım atırıq. Amma niyə xoşməramlı addım bir həftə sonra atıldı? Bundan da danışacağıq. Eyni zamanda vurğuladığımız kimi Ermənistanın silahlandırılması fonunda Pakistanın baş qərargah rəisi Azərbaycanda da önəmli görüşlər keçirildi və hərbi əməkdaşlığa dair yeni müzakirələr aparıldı. Bakı bununla hansı mesajı verir? Və Rusiyanın baş naziri Azərbaycanda səfərdədir. 2 günlük səfər edəcək. Xüsusi olaraq bu səfər ona görə diqqət çəkir ki,
ki, sözü gedən baş nazir xüsusən də kommunikasiya xətlərinin açılması istiqamətində danışıqlarda iştirak edən şəxsdir. Rusiya-Ermənistan münasibətlərinin gərginləşməsi fonunda Zəngəzur dəhlizinin açılması istiqamətində Bakı və Moskva ciddi şəkildə birləşərək bir addıma gedə bilərmi? Hər birini ekranlara daşıyıb müzakirəsinə aparacağıq. Təbii ki, qonaqlarımızın köməyi ilə bizimlə birlikdə Milli Məclisin üzvü Tural Gəncəliyev. Tural Bey, hoş gəlmişsiniz, hoş gördük. Təşəkkür edirəm. Eyni zamanda Cənubi Qafqaz Tədqiqatlar Mərkəzinin direktor müavini Fuad Çırağıdır. Fuad Bey, siz də xoş gördük, xoş gəlmişsiniz. Xoş gününüz olsun. Bəli, qeyd etdiyimiz kimi, bugünün əsas hadisəsi vurguladığımız kimi hərbiçimizin qaytarılması ilə bağlıdır. Biz bir həftəyə yaxındır ki, bunun müzakirəsini aparırdıq. İlk olaraq Tural Bey, sizin fikrinizi ala. Və qeyd olunurdu ki, Ermənistan tərəfi hansı ki son addımlarına baxdıqda, sülhə əks olan addımları, bəyanatlarını da göz qabağında saxlasa, belə bir jestin edəcəyini gözləmirdik, desək yanılmarıq. Amma niyəsə cinayət işi açıldı, bu məsələ böyüyəndən sonra dedi ki, biz xoş niyyətli addım atırıq. Niyə bir həftə gözlədi, əgər belə bir jest edəcəyidirsə? Siz doğru vurğuluyorsunuz. Birincisi, mən bütün xalqımızı, sizi, həmkarımı, əskərimizin geri qaytarılması münasibəti ilə təbrik edirəm. Bu, Azərbaycan dövlətinin gücünü, Azərbaycan dövlətinin Ali Baş Komandanımızın prestijinin, gücünün göstəricisidir. Bu, xüsusilə vurğulanmalıdır. O ki, qalda Ermənistan bu məsələdən hal-hazırda Ermənistan kütləvi informasiya vasitələri, hətta deyərdim, Ermənistan dezinformasiya maşını aktiv şəkildə güya Ermənistanın sizin qeyd etdiyiniz kimi xoş bir məram göstərərək Azərbaycana bu əskəri qaytarmasını təqdim eləyir. Ancaq burada məqsəd birdir, Ermənistan Cənubi Qafqazda Cənab Prezidentin bu yaxınlarda dediyi kimi ayrıca Cənubi Qafqazda xətlər çəkilir, Ermənistan ciddi şəkildə silahlandırılır, Ermənistanın artıq Yunanistanla, Hindistanla, Yunan Kipri ilə və Fransa ilə Avropa İttifaqından olan bəzi güc mərkəzləri ilə ciddi şəkildə hərbi siyasi alyansı formalaşmaqdadır. Bax, bütün bunları örtbastır etmək, maskalamaqdan ötürü Ermənistan Cənubi Qafqazdakı eskalasiyanı gizlətməkdən ötürü belə bir manipulyativ alətdən istifadə edir. Halbuki tərəflər arasında bir centilmen razılaşmaları sazişi var idi ki, yolunu azaraq şərti sərhət zolağında yolunu azıb keçən əskər geri qaytarılır. Azərbaycan tərəfi qat-qat çox erməni əsrini geri qaytarmışdı. Heç biz bu məsələdə bir o qədər Ermənistan təbliğat maşınından istifadə etdiyi metoddan istifadə eləmirdik. Biz onsuz da torpaqlarımızı işğaldan azad etmişdik, məqsədlərimizə çatmışıq, hədəfimizə çatmışıq. Heç o erməni əskərlərini qaytarmaqla da biz göstərmişdik ki, biz sülhə hazırıq. Cənubi Qafqazı ayrıcı xətlər deyil, barış, sülh platformasına çevirmək istəyirik. Ancaq bu günlər biz onun əksini görürük, əks tərəfdən. Ermənistan təəssüflər olsun ki, bir proteje kimi, böyük güclərin əlində manipulyasiya aləti kimi istifadə olunmaqdadır. Nə vaxta qədər ki, Ermənistan Azərbaycanın təklif etdiyi sülh sazişini imzalamayıb, onda Ermənistanın mənniyyətlərinin məramını heç vaxt səmimi hesab edə bilməlidir. Siz də belə düşünürsünüz, hazırda bu addım səmimi deyil və bununla da Ermənistan sadəcə olaraq həbbi sülhü istəyirik, görürsünüz, humanist addım atırıq bir görüntüsü yaratmağa çalışır. Bunun əslində fırtınadan öncə bir səssizlik kimi də qəbul edirikmi? Bilirsiniz, saxlayıb neyinəcəkdilər? Çünki bundan əvvəl bir neçə dəfə onların əlində Azərbaycanlar olmuşdu və hər dəfə də deyək ki, cinayət işləri qaldırılırdı, hökum çıxarılırdı, ömürlük hökum verilirdi. Güya ki, qətlə yetirib bu sonuncu bundan əvvəlki hadisədədir. Amma situasiya məcbur eləyirdi ki, Azərbaycan istədiyinə nail olurdu və bu şəxsləri, əskərlərimizi, hərbçilərimizi, vətəndaşlarımızı biz geri alırdı. Və nəticədə də Ermənistanın imici körlənirdi. Ona görə A və B variantlar var idi. Yenə də A variantları köhnə metoda saxlama. B variantı azad edərək, hörmətli millət vəkilində qeyd elədiyi kimi, bundan bir şov düzətmək və əsas məsələlərdən diqqəti yayındırmaq və özlərinin humanist, sülhpərvər olduğunu göstərməkdir. Bu deyilərin... Sizcə buna nail oldu mu? Oldu, olmadı. Hər halda bu bir, buna çalışırlar. Buna inananlar və özünü inanmış kimi göstərənlər var. Və bunu bizə qarşı gələcəkdə də inandırıram sizi. Bir argument kimi istifadə edəcəklər ki, baxın, ermənilər... Sülh istəyir, humanist addım atır. Bəli, sizin əlinizdə bu qədər insanlar var. Siz buraxmırsınız, amma ermənilər
insanlar sizin əskəriniz sərhədi keçəndə o dəqiqə qaytarırlar. Yəni köhnə metod gördülər ki, işləmir indi bunu. Buna nə zaman inanmaq olardı? Bu səmimiyyətə, etimad yaradıcılığına fundamental məsələlərdə irəliyə doğru addımlar atılar. Hər vəçilə biz görürük ki, Ermənistan bir addım irəli, iki addım geriyə addım atmaqla sülh prosesini yubadır, şərtləri qəbul etmir, şərtlər qeyri-adi şərtlər deyil, beynəlxalq hüququn norma və prinsiplərinə uyğun olan şərtlərdir və sülh müqaviləsi, bizim istədiyimiz sülh müqaviləsindən yayınmağa çalışır, prosesi gələcəyə saxlamağa çalışır və eləcə də özlərinin əvvəl etdikləri cinayətləri örtbastır etməyə, unutturmağa çalışırlar. Bu deyək onların çalışdığı odur. Çünki proses uzandıqca yeni-yeni məsələlər dövrəyə girir. İndi bu təzminat məsələsi, reparasiya məsələsi dövrəyə girib. Bir qədər ondan əvvəl bu hüquq sahəsinin təmizlənməsi məsələsi ortaya çıxmışdı. İndi bir qədər keçdikcə daha yəni başqa arqumentlər ortaya çıxacaq və bu Ermənistan əsas məsələlərdə yubandıqca sülh prosesi də onunla bağlı ümidlər onsuz da zəif idi, daha da zəifləyəcək. Əslində bu açıqlamalardan aydın olur ki, həqiqətən də Ermənistan tərəfinin atdığı addımlar bir-birinə belə desək uyğun deyil. Həm beynəlxalq platformada özlərini sülh tərəfdarı kimi göstərirlər, amma digər görüşlərdə biz görürük ki, əgər ortaq bir məxrəcə gəlinməyibsə, yeni növbəti görüş və vaxtı bəlli deyil, belə bir fikirlər səsləndirilirsə, deməli hələ də qaranlıq qalan və razılaşdırılmayan məqamlar var. Siz vurğuladınız Ermənistanın silahlandırılması məsələsi. Və buna dair Azərbaycandan da siyasətçilər belə desək civarında səviyyəsində açıqlamalar da gəlir ki, bu, əgər sülh istəyirsə Ermənistan, o zaman niyə ehtiyac duyur? Düzdür, hər kəs öz ordu arsenalını gücləndirə bilər, hərbi sahədə öz gücünü artıra bilər. Amma əgər biz sülh şəraitində danışırıqsa, indiki halda və revanşist qüvvələrini baş qaldıracağı nəzərə alsaq, buna nə ehtiyac var? Və bugün Milli Məclisdə siz də iştirak edirdiniz. Həmkarınızın belə bir çıxışı oldu ki, bu Azərbaycan tərəfini narahat edir. Yəni, gedişat onu deməyə əsas verir ki, biz artıq öz işimizi həll eləməliyik. Söhbət xüsusi olaraq 8 kəndin azad edilməsindən gedir. Tural bəy, necə fikirləşirsiniz? İndiki halda Qərbin bəzi məqamlarda Azərbaycanı təzyiq etdiyi, yeri gələndə Qərb mediasında güya Azərbaycan hücuma keçəcək kimi bir informasiya savaşının aparıldığı bir vaxtda. Real görürsünüzmü, Azərbaycan bu metodu seçə bilərmi 8 kəndin azad edilməsi istiqamətində? Xahiş edəcəm, xəritəni də ekranlara getirin. Bilirsiniz, Azərbaycanın təbii suveren ərazisidir o 8 kənd. Azərbaycan istər diplomatik rıçaqlarla, istər sülh danışıqlar, yəni masa ətrafında, və əgər bunlar baş tutmasa, təbii ki, Azərbaycan öz suveren ərazilərini qorumaq, BMT-nin nizamnaməsinin 51-ci maddəsinə uyğun olaraq, öz suveren ərazisinə daxil olan hər bir daşın, kəsəyin belə mühafizə edilməsi, qorunması və onun işğaldan qurtarılması istiqamətində bütün variantlar masa üzərindədir. Ancaq biz yenə də səbir, diplomatik, strateji səbir göstəririk, gözləyirik. Ermənistanın hələ də Azərbaycanın təklif etdiyi sülh danışıqları platformasına gəlməsini ciddi şəkildə gözləyirik. Ancaq son zamanlar biz görürük ki, Ermənistan bütün bu məsələlərdən dərs çıxartmır, təəssüflər olsun ki. Avropa parlamentinin bir neçə gün bundan öncə Azərbaycana qarşı qərəzli və çox məkirli bir planları var. Qətnaməsində biz planların şahidi olduq. Nədir o planlar? Avropa İttifaqı missiyasının şərti sərhəd zolağında sayının və həcminin genişləndirilməsi. Bu nə deməkdir? Sərhəd delimitasiyası, demarkasiyası başa çatmamışdır. Ermənistan və Azərbaycan arasında sülh sazişi yoxdur. Ancaq Avropa Parlamenti, Avropa İttifaqının dırnaq arası mülki missiyasının, amma faktiki hərbi jandarmeriyaların ora göndərməsi haqqında məsələləri müzakirə edir. Bax, bütün bunlar məncə sülhə doğru, sülhə qarşı böyük zərbədir. Bütün planları, bütün post-münaqişə dövründəki normallaşma prosesini alt-üst eləyir. Ümumiyyətlə, mən sizə deyim ki, keçən həftə Antalya'da diplomatik forum keçirilirdi. Orada Cənubi Qafqaz, Ermənistan-Azərbaycan münasibətləri çox ciddi şəkildə gündəmdə idi. Masada idi və insanların dünya güclərinin diqqət mərkəzində idi. Və orada böyük ölkələrin xarici işlər nazirləri,
dünyanın tanınmış ekspertleri neyi deyirdiler. Hal-hazırda biz faktiki 3. Dünya Muharibəsinin isti fazasının astanasındayıq. Artıq 3. Dünya Muharibəsi müxtəlif metodlarla devam edir. Və burada ayrıcı xətlər çəkilir. Biz istəmirdik bu ayrıcı xətlər olsun, amma təəssüflər olsun ki, Cənubi Qafqazda bu ayrıcı xət konkret çəkilir. Ermənistan Avropa İttifaqı, Avropa Birliyi udmaq cəhdləri ilə özünə tərəf çəkir. Biz ümid edirdik ki, münaqişə başa çatdıqdan sonra biz Cənubi Qafqazda sülh və barış platforması yaradacağıq və Ermənistan bu platformanın üzvü olacaq. Ancaq bütün bu platformanı əsaslandıran elementlər heç biri yerinə yetirilmədi. Zəngəzur dəhlizini Ermənistan hələ də açmadı. Azərbaycanla sülh müqaviləsini gecikdirir, müxtəlif bəhanələr, daha sonra delimitasiya, demarkasiya məsələsindəki məsələlər. 8 kənd niyə qaytarılmış? Bax, Ermənistan bunu hələ də cavabını verə bilmir. 8 kənd. Qarşılığını qeyd edək ki, güya ki, strateji yüksəkliklərdə Azərbaycan əsgəri yerləşib və həmin 32 kəndi qaytarılması məsələsi. Heç rəqəmləri də düzgün deyildir. Yəni, bunlar hamısı göstərir ki, yalancı Ermənistana, mən hətta deyərdim Avropa İttifaqının Ermənistana yalancı Avropa İttifaqına üzv olmaq vədi. Bilirsiniz, Türkiyə 10 illərdir Avropa İttifaqının qapısını döydü, heç nə olmadı. Həm də bir məntiqlə düşünək. Avropa İttifaqı genişlənəndə bu quru coğrafi ərazisini birinci genişləndirir də, belə deyək. Siz Türkiyə kimi böyük gücü Avropa İttifaqı ignor edərək, onu qəbul etmədən necə coğrafi cəhətdən Ermənistanı üzv qəbul edə bilər ki? Bu tamamilə absurddur. Post eləmək üçün, nəzarət eləmək üçün, istifadə eləmək üçün, Rusiya əleyhinə bir baza yaratmaq üçün. Mən deyirəm ki, manipulyasiya alətidir. Bu Ermənistanı şirinlikləndirmək, onun bir proteje kimi funksiyasını oynamasında həvəsləndirmək üçün Ermənistana belə-belə vədlər verilir. Amma təbii ki, biz görmüşük, başqa regionda ölkələr var ki, onlara Avropa İttifaqı sözü verilib. Ancaq nəticədə müharibə, darmadağın edilmiş ölkə, ərazi. Bunların hamısını biz şahidiyik, görürük. Bütün bunlar bu məsələlərə biz yenə dediyimiz kimi Cənubi Qafqazda ayrıcı xətlərin kəsilməsi, çəkilməsi ilə bağlı biz buna bu kontekstdən yanaşmalıyıq. Yəni, daha çox ümumi baxmaq lazımdır. Bu ayrıcı xətlərinə gələcək, xüsusən də Avropa İttifaqı ilə bağlı. Sizin məsələ ilə bağlı fikrinizi almaq istəyirəm, Fuad bəy. Ermənistan tərəfi az əvvəldə vurguladıq. Paşinyan 8 kəndi qaytara bilər, amma 31 kəndlə bağlı məsələni ortaya atır. Və Azərbaycan tərəfi də deyir ki, hazırda şərti sərhəddə, hələ ki, sərhədlərin delimitasiyası və demarkasiyası aparılmır. Belə olduğu təqdirdə mütəmadi olaraq fikirlər səsləndirilir ki, biz niyə gözləməliyik, niyə ultimatum vermirik ki, həmin kəndlər, xüsusən də 4 kənd, qeyri-anqilablar, qeyd şərtsiz boşaldılsın. Niyə getmirik bəs biz ultimatum verib bu addıma? Riskli mi olar? Hər şeyin öz zamanı var. Bununla bağlı Azərbaycanın mövqeyi məlumdur. Sizin də qeyd elədiyiniz kimi, ən azından 4 kəndə hansılar ki, onlar anklav deyirlər. Onlar Azərbaycan ərazisində bitişikdir. Sadəcə olaraq həmin kəndlərə gedən yollar bəzi yerlərdən əvvəllər Sovet dövründə Ermənistan ərazisindən keçirdi. Onlar qaytarılmalıdır. Mən hesab edirəm ki, onlar da başa düşürlər ki, bu kəndlər qaytarılacaq. İndi bu 31 kənd məsələsi bir cavab reaksiya kimidir. Biz görürük ki, ümumiyyətlə, bu bilirsiniz, kəndlərin qaytarılması indi bu. Bu detal. Amma çox vacib detaldır. Biz bunu indi güc yolu ilə hər zaman qaytara bilərik. Amma biz istəyirik ki, bu bir ümumi sülh prosesinin bir hissəsi olsun. Biz, yəni, indiyənə qədər bəli gəldiyimiz bütün mərhələ sülhə məcbur etməklə biz ona nail olmuşuq. Əldə edilən proqres də yalnız və yalnız Azərbaycanın güc tətbiq etməsinə görə olur. Amma onlar da anlamalıdırlar ki, əgər Qarabağın böyük bir ərazini azad eləyən Azərbaycan ordusu, bu kiçik 4 kəndi bir neçə saatlıq əməliyyatın məsələsidir. Amma yenə qeyd edirəm, paralel olaraq onlar yeni 31 kənd məsələsini ortaya atıblar. Ki, bu da nədən ibarətdir? Xüsusilə 2022-ci ilin sentyabrında Murovdağdan Zəngilana qədər Azərbaycan ordusu şərti sərhəddə əməliyyatlar həyata keçirir. Bütün strateji yüksəklikləri nəzarətə keçirdi. İndi orada və Azərbaycan heç bir yaşayış məntəqəsinə girməyib. İndi biz medianı da izləyirik, başqa ölkələrin mediasını da görürük. Bunlarda indi bir Türk xofu, Azərbaycan xofu var da. Bu özlərinə o qədər təlqin ediblər ki, buna inanırlar.
Həmin o neçə dəfə medialarda biz görürük ki, onların sözləri budur ki, türklər gəlib dağın üstündə durub, biz bu kətdə necə yaşayaq? Yəni, fiziki təmasdan belə bu bir faşizm, bu bir yaşayışı inkar etmək kimi yanaşmadır. Azərbaycanın suveren hüquqlarını təmin edib. Bəli, Ermənistanın canubu xüsusilə keçən ilin antiterror tədbirlərindən sonra Cənub, yəni Naxçıvan və Azərbaycanın əsas ərazisi demək olar ki, Ermənistan tərəfindən nəzarət itirilib. Yəni, o sadəcə olaraq Azərbaycanın Ermənistanın ərazilərinə daxil olmamaq, suveren hüquqlarını hörmət kimi qiymətləndirilməlidir. Yəni, hərbi strateji bütün dərinlik, hərbi operativ dərinlik, hər bir şey itirilib. Və onlar bundan narahatdırlar. İndi silah alıb yığırlar, bilirlər ki, o, nə qədər silah alsalar da fiziki olaraq elə bir vəziyyətdədirlər ki, onlara kömək etməyəcək. Çünki hələ vətən müharibəsindən əvvəl günlük əməliyyatından sonra biz Ermənistanın əsas arteriya strateji yollarına vizual nəzarətə götürmüşük. Onlar deyirlər ki, siz bu hüququnuzdan imtina edin, vizual nəzarət etməyin. Yəni, nəyə görə? Gəlin, sülh müqaviləsini imzalayaq. Onda vizual nəzarətin kimdə və necə olmasını heç bilmək. Dəqiqləşmiş olsun artıq. Yəni, mənası olmayacaq. Yəni, bəzi ölkələrdə, yəni normal ölkə olanda bir cığır olur. Cığırın bu bir tərəfində bir ölkə olur, bir tərəfində digər ölkə olur. Bizim istəyimiz, çağırışımız ondan ibarətdir ki, Cənubi Qafqazı elə bir məkana çevirək ki, sabah bir stolu qoyaq, stolun bir tərəfi o tərəfdə olsun, bir tərəfi bu tərəfdə olsun, sivil ölkələrdəki kimi yaşayaq. Amma bunlar yox, bunlar deyirlər ki, sizin əskərləriniz həmin oradan o... Oradan bizə baxır. Oradan bizə baxır, onlar da bundan qorxuya düşürlər. Bu da Azərbaycana qarşı əvvəl başlayan informasiya kampaniyasının bir hissəsidir. Xüsusilə bu vətən müharibəsindən əvvəl var idi, vətən müharibəsindən sonra artdı, dekabrın 7-sindən sonra növbəti dalğa gəldi, Münxindəki görüşlərdən sonra növbəti dalğa gəldi, Parisə tez tələsi Paşinyanın dəvətindən sonra növbəti bir dalğa Azərbaycana qarşı informasiya hücumu başlayıb ki, Azərbaycan qoymayın, bu dəqiqə Ermənistanın cənubunu tutacaq, hücum edəcək. Amma əllərində fakt yoxdur. Biz yaşayış məntəqələrinə girməmiş. Bugün bir açıqlama gəldi Ermənistan Müdafiə Nazirliyindən ki, hələ ki şərti sərhəddə, xüsusən də Zəngəzur istiqamətində bir hərəkətlik görmürük. Özləri də əslində bu yayılan informasiya savaşında etiraf edirlər. Yəni, bu o nədir, bu nədir? Vizual nəzarət, indi bir bəhanə tapa bilmirlər. Bu vizual nəzarəti görə 31 kənd güya ki, iflic oldu. Ona görə də biz bu... Ermənistanın bu hansı hökumətin olmasından asılı olmayaraq bunların tətbiq elədiyi, istifadə elədiyi metodlar var. Substantiv əsas fundamental məsələlər qoyurlar qırağa. İkinci dərəcəli, üçüncü dərəcəli məsələlərdən yapışırlar. Və ən əsas bunların da belə deyək ki, metodlarından biri ki, hər dəfə bizə güya ki, kələk gəlməyə çalışırlar. İndi bir tərəfdən belə silahlanırlar, bizə gələcək üçün qarantiya vermirlər. Yəni, bizlə Ermənistan arasındakı fərq ondan ibarətdir ki, Ermənistan bizə gələcək üçün təhlükəsizlik təminatı vermək istəmir. İstənilən halda biz onlar təhlükəsizlik təminatı Ermənistandan gözləmək bir sadə ölüflük olar. Amma bugün üçün, onun üçün müəyyən addım ata bilər. Bu da qanunvericiliyin dəyişdirilməsi. Konstitusiyada dəyişikliyə gedə bilər. Yəni, bu dəyişdirilsə, bu deməkdir ki, erməni, biz görsək ki, erməni cəmiyyəti bunu həzm edir. Erməni cəmiyyəti bu ağırlı bir prosesin içindən keçir. Bunu özü-özünü denatifikasiya eləməkdir. Yəni, özü-özünü defaşizasiya eləməkdir ki, qanunvericiliyindən, ideologiyası, dövlət ideologiyasından bunu çıxarır. Bunu etməyərək, yəni bizə gələcək üçün qarantiya vermir. Yəni, biz sülh müqaviləsini Paşinyanla yox,
Ermənistanla imzalanmaq istəyirik. Ermənistan dövləti ilə imzalanmaq istəyirik. Və bu Ermənistan dövlətinin hüquqi sənədlərində biz Azərbaycana qarşı ərazi iddiası görmək istəmirik. Yəni, yenə qeyd edirəm, biz sülhü Paşinyanla yox, Ermənistan dövlətindən imzalanmaq istəyirik. Amma bunlar bizi, gələcək üçün qarantini vermirlər. Amma eyni zamanda bizə deyirlər ki, hazırki zaman situasiyada əlimizdə olan üstünlüklərdən istifadə etməyək, indi biz onlara təhlükəsizlik qarantiyası verək. Yəni, biz indi onlara təhlükəsizlik... Yəni, qarşılıqlı olmalıdır, əgər kompromis məsələsidir. İstəyirsiniz ki, siz istəyirsiniz ki, biz sizə indi qarantiyə verək, bizə gələcək üçün təhlükəsizlik. Yəni, onları qalır, amma onlar kələk eləyirlər. Bizə görə ki, kələk gəlməyə çalışırlar. Gəlin qoşunları çəkək, gəlin hərbsizləşdirilmiş bölgə edək. Niyə görə? Yəni, bu zaman çərçivəsindən istifadə edir. Azərbaycan xalqı tarixi təcrübədən keçib. Bizi dəfələrlə aldadıblar. Bizi dəfələrlə bu cür formada başımızın altına yastıq veriblər. 1920-ci ildə də məğlub olmuşdular. Yəni, o zaman da biz Xankəndiyə girmişdik. Amma o zaman bizi aldatdılar. O zaman Azərbaycanın, belə deyək ki, gəldi kommunistlər işğal elədi, xalqlar qardaşlığı, ümumi ev, SSRİ filan bu ideallarla bizi aldatdılar və yenidən ermənilər güc toplayaraq bizə qarşı növbəti hadisələr etdilər. Biz görürük ki, onlar bundan əl çəkmək istəmirlər. İndi Fuad bəyin dediyinə yola çıxaraq, yəni fundamental məsələlərdə biz irəliyə doğru addım atıldığını görünmürük. Azərbaycanda bir etimad yaradacaq addımlara gedildiyinin də şahid olmuruq. Ancaq masa qurulur, müzakirə davam etdirilir. Bu proses bu qədər uzanarsa, Bakının B planı deməyim də, ata biləcəyi növbəti addım nə olacaq? Yəni biz hazırda sadəcə olaraq sülh istəyirik deyə ki, hər dəfə bunu bəyan edirik, bu gözlənmə mövqeyini davam etdirəcəyikmi? Biz dövlət olaraq addımlarımızı əvvəlcədən hesablayırıq. Və sizin sualınıza cavab vermək, yəni Azərbaycanın birinci, yəni əsas planı A olmasa B necə olacaq, B baş tutmasa C və ilaxır. Yəni mən nəyi demək istəyirəm? Burada biz diplomatik, həm də siyasi baxımdan Ermənistandan fərqli olaraq daha qabağı görürük, düşünürük və düşüncələrimizi də hamısını, addımlarımızın hamısını da yerinə yetiririk. Sadəcə olaraq burada əsas məsələ ondan ibarətdir ki, Ermənistanın iradəsi öz əlində deyildir. Bax, həmkarım da çox gözəl vurguladı. Biz istəmirik ki, Ermənistan lideri bugün gəlsin, tutaq ki, hansısa bir sənədə imza atsın. Sonra başqaları gəlsin, desinlər ki, biz onu tanımırıq. Biz dövlətimizin adından çıxış edən, tutaq ki, Ermənistanın keçmiş baş nazirinə etimad verməmişdik və filan. Və yəni, ona görə də burada bu sülh sazişini, bu sülhü əldə eləməkdən ötürü biz Ermənistan cəmiyyəti ilə, Ermənistan dövləti ilə birlikdə qarşılıqlı olaraq üçüncü vasitəçilərin iştirakı olmadan bunu etmək məcburiyyətindəyik. Bilirsiniz, bax, bir neçə gün öncə yenə də Antalya Diplomatiya Forumunda Türkiyə ilə Ermənistan münasibətlərinin normallaşmasına məsul olan Ermənistanın deputatı Ruben Rubenyan durdu, dedi ki, bəs Azərbaycan bizə çox təzyiqlər görsədir. Biz nəyə görə konstitusiyamızı dəyişməliyik? Orada preambuluda olan müstəqillik deklarasiyasına istinadı çıxarmalıyıq. Və yaxud da ki, biz nəyə görə Ermənistanın gerbində, bilirsiniz, onlar Türkiyənin Ağrı Dağına ərazi iddiası var. Axı, bunlar başa düşmürlər ki, siz, bəli, biz Ermənistanın daxili işlərinə, daxili qanunvericiliyinə qarışmaq istəmirik, qarışmırıq da. Amma beynəlxalq hüquqda siz əgər BMT-nin üzvü olaraq digər dövlətlərlə həmin BMT-yə üzv olmuşsunuzsa və həmin ərazi bütövlüyünü tanıyırsınızsa və siz əgər konstitusiyanızda iki qonşu ölkəyə, həm Azərbaycana, həm Türkiyəyə ərazi iddiası eləyirsinizsə, bu artıq sizin daxili işiniz olmaqdan çıxdı. Necə yanım? Məsəl üçün, biz başqa qonşu ölkənin, deməli, konstitusiyasında gələcəkdə deyək ki, tutaq ki, Paşinyanla
Azərbaycan arasında bir sülh müqaviləsi imzalandı. Ancaq gələcək Ermənistan hakimiyyətləri gələ bilər, deyə bilərlər ki, bilirsiniz, bu bizim konstitusiyamızın preambulasında bu maddə var. Hazırki vəziyyətdə bu real görünür, xüsusən Rusiya-Ermənistan münasibətlərinin gərginləşməsi fonunda bu hakimiyyət dəyişikliyi də istisna edilmir. Bəli, gəlib deyəcək ki, biz konstitusiyamızdan çıxış edirik də, biz nə deyirik ki, və yaxud Türkiyə ərazi iddiası, deyə bilərlər ki, bu bizim dövlət qeribimizdə var, 30 ildir biz bu qeribi qəbul edəmişik. Yəni, bax, biz bu baxımdan Ermənistana başa salmaq istəyirik ki, siz əgər konstruktiv məcraya gəlmək istəyirsinizsə, gəlin bu məsələlərə son qoyun və Azərbaycanın təklifini qəbul edin. Və mənə çatmır ki, Ruben Rubinyan kimi Türkiyə ilə münasibətləri məsul olan şəxs, bax bu ağır bagajla Türkiyə ilə danışıqlara hansı sifətlə gələcək, hansı metodlardan istifadə edəcək? Axı, Türkiyə... Bəli. Sərdar Kılıç açıqlarda sonuncu razılıq belə icra olunmadı dedi. Yəni bir illikdə heç bir təmas belə yox olmuş. Elə onun yanaşmasına görə yəqin ki belə olub. Yəni təkcə konstitusiya deyil. Onu mən dəfələrlə qeyd eləmişəm. Bugün Paşinyan istəsə belə biz deyək ki hipotetik olaraq razı olduq. Ki gəlin sülh müqaviləsi demirəm, hər hansısa bir çərçivə sənədi imzalayaq da. Konstitusiyanı qoyaq qırağa, digər aktları qoyaq qırağa. 92-ci ilin iyunun 18-də bu ölkənin parlamenti qanun qəbul edib ki, o qanun Ermənistan rəsmilərinin və liderlərini Qarabağı Azərbaycan ərazisi kimi nəzərdə tutan istənilən sənədə imza atmasını qadağan edir. Yəni, başlanğıc olaraq Paşinyan ölkə qanunvericiliyi ilə Bu səlahiyyəti yoxdur. Bunun üçün isə uzun-uzadı referendum etməyə, qanunvericiliyi dəyişməyə bir ehtiyac yoxdur. Jest göstərmək istəyirsən bizə, deyə bilərsən ki, bu ağırlı bir prosesdir, bu bir uzun bir prosesdir. Konstitusiyanı dəyişmək çox asan məsələ deyil. Amma bu qanunu, eləcə də 92-ci ildə Almata bəyanaməsinə əlavə edilmiş 10 əlavəni Bir iclasın bir saatında ləğv etmək olar. Parlamentdə üstünsünüz. Bunu niyə etmişsiniz? Bax, bu addımı niyə etmişsiniz? Paşinyan demir ki, mən Qarabağ Azərbaycan ərazisi kimi tanıyıram. 86.6 demir. Yaxşı. Bir günün içərisində çıxsın, desin ki, bu qanunları biz ləğv edirik. Çünki mən sabah, birisi gün, bir aydan sonra Azərbaycanla artıq bunu ilkin olaraq bir çərçivə sənədi ilə rəsmiləşdirmək. Paşinyana dedirtməyən səbəb nədir? Nəyə? Yəni, bu elan etməyə bu etimadı verməməsi. Yəni, biz deyirik, axı, Paşinyan müstəqil deyil. Yəni, bu qərarların verilməsində də yəni, başqa söz sahibi var, fikir babası var. Biz görürük ki, Paşinyan konyunktur siyasətçidir, populist siyasətçidir. Yəni, lider və populist siyasətçi ilə konyunktur siyasətçinin fərqi var. Lider siyasətçi odur siyasətçidir ki, bəzən öz ölkəsinin, ictimaiyyətinin əsas rəyinə qarşı gedə bilir və doğru yola bilir, hesab edir ki, ictimaiyyət bu məsələdə emosionallıq göstərir, düzgün yanaşmır, ölkənin gələcəyi üçün bu məsələlərdə güzəştə getmək lazımdır, strateji səbr etmək lazımdır. Yəni, baxın, biz 1994-cü ilin mayında ateşkəs sazişini imzalayanda nə qədər Azərbaycanda etiraz edənlər var idi və vaxt uzandıqca Azərbaycan cəmiyyəti nə qədər etiraz eləyirdi. Amma bir ölkədə bir lider var idi, bilirdi ki, qələbəyə gedən yol necə olmalıdır, bunun üçün hansı strateji səbri göstərmək lazımdır, hansı addımlar atmaq lazımdır və həmin o zamanda müəyyən hansı güzəştlərə getmək lazım idi ki, o zaman o ateşkəs sazişini imzalanması ən böyük bir güzəşt idi. Yəni, bu lider keyfiyyətidir. Bir də var, konyunktur, ictimaiyyət, bir neçə populist siyasətçi, xarici təsirlər buna nə deyir? Qətiyyət ortaya qoya bilmir, mövqe ortaya qoya bilmir və beləliklə də ölkəsini həmin o onların dedikləri ilə hərəkət etməklə çürümə aparır. Çox güman ki, məhz buna görə də Paşinyanın o populist Avropa siyasətçiləri, Avropa parlamentində imici daha yaxşıdır. Çünki eyni şinelin sanki elementləri. Yəni, bütün dünyada sanki dövlət insanları, dövlət adamlarının bir aşınması gedir. Bu bizim
elə qonşu regionlara da, belə deyək ki, dövlətlərə də sirayət eləyir. Əvvəllər bir siyasətçilərin bir kalibri, çəkisi, intellektual çəkisi, bir mən kişiliyi, bir ağır sözü olurdu ki, bir yumruğu olurdu. Bir də yəni indi baxırıq ki, bu yoxdur. Yəni Ermənistana yenə qeyd eləyirəm. Yəni bunu bir tərəfdən özün deyirsən ki, Qarabağ Azərbaycan ərazisi. Bunu da bilirəm ki, bu Azərbaycanın təzyiqləri ilə olub. Buna da xoşluqla gəlməmişsən. Yəni, neçə il əvvəl dediyin cümlə də məlumdur. Yəni, ondan əvvəl dediyin cümlə də məlumdur. Buna da xoşluqla gəlsin. Bunu sən nə vaxt deməyə məcbur oldun? 2022-ci ildə şərti sərhəddə, sentyabrın 12-si 13-cü il. 13-də. Üstündən 20 gün keçməmiş, Praqada getdin, dedin ki, Almata bəyanəməsi var imiş. Bizim bu, siz gördünüz ki, Qarabağ yox, sən Ermənistan ərazisini qoruya bilmirsən. Ona görə buna getdi. Yəni, hər şey məcburiyyətlə oldu. Səni gərək hər şeyə məcbur eləyələr. İndi bu ona görə də bu qətiyyətsizdir. Paşinyanı və regionu və sülh prosesini hal-hazır ki, bu dalana dirənir. Ümid böyük idi. Misal üçün, mən kövrək ümid deyirəm ona. Amma ümid böyük idi. Misal üçün, keçən ilin dekabrın 7-sində. Xüsusilə bizim cənab prezidentin sentyabrın 20-sindəki müraciətindən sonraki ayır məsələ. Gəl Rusiyanı da, Moskvanı da, Brüsseli də, Vaşinqton kənara ata. Bu regionun sahibi bizik. Bu regionun çiçəklənməsində, inkişafında ilk növbədə biz maraqlıyıq. Bir yerdə bunu həll eləyək. O dekabrın 7-sində bir balaca müstəqil hərəkət elədi, ondan sonra gördük ki, onun üzərinə, xüsusilə Fransadan, elə təzyiqlər gəldi ki, o yenə də onun qarşısında tab gətirə bilmədi. Dövlət adamı və dövlətçilik odur ki, sən baxmırsan, dövlətinin maraqları üçün bu cür təzyiqlərə sinə gəlməlisən. İndi məsələ bundan ibarətdir ki, Ermənistana bu cür təzyiqlər də davam edir. Son xəbərləri izləyirsiniz yəqin ki, yeri gəlmişkən Qrapraq Nəşrinin açıqlamasını xahiş edəcəm ekranlara daşıyaq. Çünki yeni bir iddia var ki, öz yaxın mənbələrdə istinadən nəşr paylaşır ki, Avropa İttifaqı artıq Ermənistan, daha doğrusu Qərb Ermənistandan artıq addım atmasını tələb edir. Biz bir neçə gündür, bir neçə aydır bu məsələni danışırıq ki, artıq Ermənistan bu istiqaməti seçib Rusiyadan mümkün qədər uzaqlaşmağa çalışır. Ancaq sadəcə bu ritorikasında var. Əməli addımlara getmir. Qərb də buna görə dirə gəlir ki, artıq əməli addımları at. Avropa İttifaqının üzvlüyü ilə bağlı, ən azı namizəd üzvlüyü ilə bağlı, daha doğrusu namizədliyi üçün bir müraciət elə. Paşinyanın hazırda sadəcə olaraq ritorika ilə çıxış etməsi və Qərbdən gələn təzyiqlər fonunda bir qədər qorxulu davranmasının səbəbi nədir? İstədiyi təminatı ala bilməyibmi? Yoxsa öz ölkəsində olacaq olan, daha doğrusu Rusiya hərbiçilərinin müəyyən hərəkətlənməsindənmi qorxur? Bilirsiniz, Paşinyan və Ermənistanın siyasi, hərbi elitası. Hal-hazırda, bəli, siz doğru vurğuluyursunuz. Qərbdən, Avropa institutlarından konkret göstərişlər var ki, biz Cənubi Qafqazda artıq qərar verilmişdir Qərbdə, Avropa İttifaqındakı. Cənubi Qafqazda ayrıcı xətlər formalaşır. Ermənistan burada Qərbin əhatə dairəsində və periferiyasını qurtaracağında bir yerdə olmalıdır. Ancaq düzdür, Qərbin də ritorikası artıq əməli addımlara keçmişdir. Ermənistanın silahlandırılması, Fransa, Ermənistan rəsmiləri, Yunanistan rəsmilərinin, hərbçilərinin bir-birindən qarşılıqlı səfərləri, Kiprin bura qoşulması, Hindistanın da oradan bir dəstək verməsi. Bütün bunlar artıq Ermənistanın konkret küncə sıxırlar ki, sən qərar verməlisən, artıq yavaş-yavaş ritorikanı da kəskinləşdirir. Kollektiv Təhlükəsizlik Müqavimət Təşkilatı ilə bağlı verilən bəyanatlar, gəh deyir biz de facto, de jure qalsaq da de facto orada yoxuq. Və yaxud da ki, Ermənistan KTMT-ni tərk eləməyib, KTMT Ermənistanı tərk eləyib. Daha sonra Avropa İttifaqının üzvlüyü ilə bağlı ortalığa atılan bu fikirlər, manipulyasiyalar. Bəli, Ermənistan amma gözəl başa düşür ki, regionda reallıq başqadır. Çünki Azərbaycan kimi söz sahibi, Türkiyə kimi böyük bir ölkənin siz arxa baxçasında hər hansı bir qərbdən gələcək təlimatla çıxış eləyə bilərsiniz. Amma bunun nəticələri necə olacaq? O artıq bilinmir. Və Ermənistan üçün ağır nəticələrə aparıb çıxara bilər. Ona görə də, bax, burada bəlkə də biz Fransanın, Avropa İttifaqının verdiyi vədlərin nə cür olduğunu başqa ölkələrin tarixində, təcrübəsində görmüşük.
İndi ümid edək ki, Ermənistan bunları, Ermənistanın hazırki siyasi hərbi elitası bunu başa düşür. Ermənistanın bir manipulyasiya, bir proteje kimi metodla istifadə edildiyini anlayır. Və bundan heç olmasa bu manipulyasiya aləti olmaqdan çıxacaqlar. Ancaq yenə də bunu biz görmürük. Təəssüflər olsun ki, biz o sanki Ermənistan dağdan gəlib yumarlanaraq böyüyən bir qar topuna oxşuyur. Artıq geriyə yolu yoxdur. O artıq öz seçimini etmişdir və istər Rusiya ilə münasibətlərin kəskinləşməsi, istər bu yaxınlarda məlumat yayılmışdı ki, Ermənistanın hansısa kəşfiyyat orqanları ilə Avropa kəşfiyyat orqanları, Fransa kəşfiyyat orqanları artıq bu məlumatlar nə qədər doğru deyil, ancaq fakt odur ki, bu məlumatlar yayılır. Burada həm Rusiyaya qarşı, Türkiyəyə qarşı, regional ölkələrə qarşı da bir qıcıq yaradıcı elementlər var və burada yəni mən onu demək istəyirəm ki, əsas fikrim odur ki, Ermənistan hal-hazırda o ayrıcı xətlərdə Avropa İttifaqının, Fransanın, Benelux ölkələrinin, Avropa institutlarının nəzarəti altında olan və idarə edilən bir subyekt deyil, obyektdir. Aydın. Qeyd olunur ki, ən gec iddiadır, payıza qədər namizədlik üçün müraciət edəcək. Biz Ukraynanı görürük. Yəni, hazırda ərazisində gedən bir müharibə fonunda bu namizəd statusu alabildi. Gürcüstanın nələrdən keçərək namizəd statusu aldığını gördü. Bəs yaxşı, əgər real olarsa, qərb da təzik edərsə, Ermənistan hansı bədəl ödəyəcək ki, namizəd statusunu alsın? Valla, namizəd statusunun olması hələ birinci üzvlük deyil, bu eyfəriyyədir, bu mənə çatmır. Məsələnin digər bir hissəsi ondan ibarətdir ki, Paşinyan 6 ildir hakimiyyətdədir, 2018-dəndir, artıq 6 il olacaq. 6 ildir üzün deyirlər ki, qərbə çevirir. Hələ də bir türlü çevirib gedə bilməm. Vətən müharibəsindən sonra da bugün çevirildi, sabah çevirildi. Bu, həqiqətən də indiyənə qədər retorikadır. İndi bu, Kraparak yazıb ki, qərb ölkələri tələb eləyirlər. Mən bilən, bəzi qərb ölkələri ümumiyyətlə anlayışla yanaşırdılar Ermənistanın. Rusiya faktoruna görə? Bəli, anlayışla yanaşırdılar və elə də təzik eləmirdilər. Misal üçün, Amerika elə də təzik etmirdi. Eləcə də digər qərb ölkələri təzik etmirdi. İndi hansı ölkə təzik edir? Mən bunu bilmirəm. Avanturiya çəkmək. Yəqin ki, Fransadır. Məsələ bundan ibarətdir ki, biz qeyd edirik, hazırda Fad bəyin vuruladığı bir məqam ondan ibarətdir ki, qərbdə bəzi ölkələr artıq Ermənistandan real addım istəyir. Sadəcə olaraq Paşinyanın addımları da bir qədər sual doğurur ki, bəlkə Rusiyanın hazırda orada mövcudiyyətinin daha çox olmağından ehtiyatlanır, hakimiyyətin dəyişikliyindən qorxur. Xahiş edəcəm bir xəritəmiz var, onu ekranlara daşıyaq, hansı ki Rusiya, Ermənistan ərazisində hansı ərazilərdə Rusiya sərhədçiləri, hərbiçiləri xidmət göstərir deyə həmin görüntülərini də ekranlara gətirəcəyik. Və belə bir məqamlarda Rusiya yönümlü elə adını çəkdiyimiz Qraparak nəşri belə bir iddia ilə çıxış edir ki, hazırda Ermənistan hökuməti narahatdır ona görə ki, Rusiyanın bir şillə ilə cavab verəcəyini gözləyir, həmin gözləntidə hərbi müdaxilə ola biləcəyi ehtimalıdır. Bilirik ki, Rusiyanın əlində belə bir rıçaq var, hansı kərbçiləri, sərhədçiləri Ermənistan ərazisindədir. Real olaraq Rusiya bu açıq savaşa girə bilərmi? Mümkündür mü? Hansı formada görərik? Yəni, Cənubi Qafqazda? Xeyr, tək Ermənistan üzərində nəzərdə tutaraq. Bilirsiniz, məncə Rusiya hərbçiləri nə qədər ki, Ermənistan sərhədlərində yerləşiblər, hətta Ermənistanın, İrəvanın əsas hava limanında belə Rusiya sərhədçiləri orada keşik çəkirlər, xidmət göstərirlər. Ona görə də yeri gəlmişkən, bax, son zamanlar məhz Rusiya hərbi bazasının, 102-ci gümrük bazasının və Rusiya hərbçilərinin Ermənistandan çıxarılmasının əhəmiyyəti haqqında hakimiyyət yönümlü siyasətçilər, parlamentarilər falan bunlar bəyanatlar verirlər. Ancaq mən hesab edirəm ki, Rusiya hal-hazırda onsuz da Rusiya-Ermənistan münasibətlərinin gərginləşməsi fonunda Ermənistana hansısa şəkildə cəzalandırmaqdan ötürü Ermənistana hansısa bir daha ciddi hərbi və yaxud da ki hansısa bir hakimiyyətə təhdid, Ermənistan hakimiyyətinə təhdid törədə biləcək həmlələri açıq etsin. Bəli, ola bilsin ki, gizli həmlələr var. Yeri gəlmişəm, Paşinyan bu yaxınlarda bilirsiniz də parlamentasiyama verdi ki, Rusiyadan, bəli, ki, Rusiyadan bizim hakimiyyətimizə qarşı təhdidlər var filan. Yəni, bu da gözlənilməz bir retorikaydı. Amma yəni, mən hesab edirəm ki, hal-hazırda xüsusilə də Rusiya, NATO, Rusiya qərb qarşı durması gərginləşən xətt üzrə gedir. Bax, elə biz bugün danışırıq, soyuq müharibə bitdiyi dövrdən bəri ən böyük NATO-nun hərbi təlimləri keçirilir. Ta şimaldan, Baltik dənizindən,
Qaradəniz, Rumuniya, ta Rusiyanın cənubuna qədər. Ona görə mən istisna eləmirəm ki, bax, Avropa İttifaqı, Fransa həmkarımın dediyi kimi dərdən qabıqdan çıxıb, Fransa-Rusiya münasibətlərinin də eskalasiyaya getdiyi bir dövrdə hansısa təxribatlar eləmək cəhdləri ola bilər. Necə ki, bax, Azərbaycan-Ermənistan şərti sərhəd zolağında bizim bir neçə günlərdən öncə bəli, hərbi postumuza qarşı atəşin açılması və Azərbaycanın cavab verməsi. Yəni, burada biz bu Cənubi Qafqazda gedən prosesləri izolyasiyada ayrıca götürməməliyik. Hal-hazırda düzdür. Bir tərəfdən Ermənistan ərazisində Rusiya hərbçiləri mövcuddur, sərhədçiləri mövcuddur. Ancaq biz unutmayaq ki, eyni zamanda Ermənistan, mən hesab edirəm ki, hakimiyyətinin hakimiyyətdə qalması, onun qorunmasından ötürü qərb dairələri, Fransa kəşfiyyatı və dünyanın ən böyük, Amerikanın ən böyük səfirliklərindən biri olan Amerika səfirliyi orada gecə-gündüz səkisəkədə oturub durublar. Fuad bəy söylədi, Amerikanlar çox belə burada var-gəl eləmirlər. Ancaq Amerikanlar işlərini altdan-altdan yəni görürlər. Onlar, mən hesab edirəm ki, hal-hazırda özlərinə sərf eləyən Paşinyan hakimiyyətinin də ayaqda qala bilməsindən ötürü istə bunu istisna etmək lazım deyildir. Və xüsusilə də... Elə olsa hakimiyyətdə qalması üçün ona elə də çox təzyiq etmirlər ki, Rusiyadan hər hansısa bir zərbə alsın. Bəli, yəni o fondlar, o QHT-lər hamısı Ermənistana nə qədər fondlar maliyyə ayrılması, açıq qərb institutlarının Ermənistanda fəaliyyət göstərməsi də məsələn o səfirliklərin, diplomatların gücüdür, onların orada necə rahat özlərini hiss etmələrinin göstərməsi və unikal bir haldır həqiqətən. Başqa yerlərdə Rusiya-Ukrayna münaqişi kontekstdə bir-birinə az qala isti müharibənin yəni elementlərini göstərən Rusiya qərb, kiçik bir Ermənistanda həm Rusiya bazası var, həm Avropa İttifaqının missiyası var. Həm rus keşi əskərləri xidmət çəkir, həm bilirsiniz, o Çexiyalı var idi. Çexiya vətəndaşı Avropa İttifaqının yəni, bəli, sərhədi keçməsi Azərbaycan tərəfində təxribat. Bunlar hamısı unikal həqiqətən bir vəziyyət yaranıb orada. Maraqlı məqam ondan ibarətdir ki, hər zaman belə bir fikir səsləndirilir ki, əgər belə bir gərginlik varsa, xüsusən də Rusiya ilə Ermənistan arasında, biz bundan istifadə etməliyik. Kənarda durub müşahidə ilə yanaşır, həm də bu mövcud vəziyyətdən öz lehimizə istifadə etməliyik. Bunu nə üçün xüsusi olaraq vurğuluyuram? Verilişin əvvəlində qeyd etdim, Rusiyanın başnaziri Azərbaycana səfər edib, hansı ki, həmin başnazir Zəngəzur dəhlizi kommunikasiya xətlərinin açılması istiqamətində danışıqlarda iştirak edən şəxsdir. Və bilirik ki, Ermənistan tərəfi hələ ki, Zəngəzur dəhlizində Rusiya olmasın deyə bir dirəniş göstərir. Yaxşı, bu iki günlük görüşdə məhz elə Zəngəzur dəhlizinin açılması istiqamətində Azərbaycan, yəni Bakı ilə Moskva arasında müəyyən bir razılıq ola bilərmi prosesin tezləşdirilməsi üçün? Bizim aramızda razılıq var. Yəni, bu razılıq da 2020-ci ilin noyabrın 10-da üç tərəfli bəyanatın 9-cu bəndidir ki, Azərbaycanın əsas ərazisindən Naxçıvana maniyyəsiz yol verilməlidir və bu yolu da Rusiya qorumalıdır. İndi bundan sonra biz Münxendə 2022-ci ilin dekabrında Amerikanın tərəfinin iştirakı ilə üç tərəfli bir görüş keçirildi və orada belə razılığa gəldik ki, kommunikasiya vasitələri üzərində suverenlik. Biz buna da yollar üzərində, buna da etiraz eləmir. Məsələ ondan ibarətdir ki, ilkin razılıq hələlik əlimizdə bizim bu həmin Zəngəzur yolu ilə bağlı o 10 noyabr bəyanatıdır. Bundan sonra hər hansısa bir razılıq, ondan sonra hər hansısa bir Zəngəzurla bağlı bir heç bir şey yoxdur. Və əgər buna etiraz var, bizim buna bu formata etirazımız yoxdur. Əgər buna kimisə etirazı varsa, belə görünür ki, Ermənistanın etirazı var, onu keçir Rusiya ilə özü həll eləsin. Yəni, Rusiya da bundan istifadə edib deyə bilər mi ki, vəziyyət gərgindir, hərbi yolla nəzarəti üçün? Sualınızın əsas hissəsinə gələm. Biz istədiyimizi maksimum almışıq. Bütün situasiyalardan, imkanlar pəncərələrindən istifadə edərək maksimumu almışıq. Qalıb dövkən, o da, belə deyək ki, xırda məsələlərdir. O gecə tezi və tezliklə məncə
gec olmadan həll olunacaq. İndi burada bir çox dairələr həm Qərb, həm Rusiya bu yolla bağlı Ermənistanla münaqişədə bizi tərəf etməyə çalışırlar. Biz deyirik ki, bizi buna qatmayın. Gəlin özünü səlliyin, müqavirədə var. Rusiya da bizi orada tərəf etməyə çalışır. Biz deyirik ki, söz olaraq deyirik ki, buna biz bəli razılıq vermişik. Ölkə başçısı da göstərdi ki, bəli, burada Rus sərhədçiləri durmalıdır. Amma yenə də, çünki o bəyanat var. Çünki biz Ermənistanın təhlükəsiz təminat verməsinə etimad etmirik. Əgər Ermənistan buna etiraz edirsə, rəsmi şəkildə çıxsın desin ki, biz 10 noyabr bəyanatını qüvvədən salmış hesab eləyirik. Yəni, dövlət dediyin cəsarəti bu olur. Biz 10 noyabr bəyanatında neçə maddələri özümüz tətbiq elədik. Yəni, özümüz həyata keçirdik. İcra etməli olduq. İcra etməli oldu. Bu, dövlətin iradəsidir də. Sən də iradə qoy ortaya. Deyilən ki, burada Ruslar yox. Belə etiraf edir ki, müqavilədə yoxdur orada Ruslar həkçilər fayda göstərsə. Mən burada olmalıyam. Yəni, bu məsələnin həll edilməli oldu məsələ. Bu, Qərb, Ermənistan, Rus üç bucağı da olmalıdır. Bu, bizi bu, belə deyək ki, davaya qatmamalıdırlar. İndi Ermənistan öz ərazisini ayrı-ayrı ölkələrin təhlükəsizlik orqanlarının iştirakını salatına çeviribsə, bu özü bilər. KTMT var, Avropanın müşahidəçiləri var, Avropa müşahidəçilərinə Kanada qoşulub, İran təminat verib ki, götürdü 2 dəfə 200 minlik qoşunu sərhədlərimizi qırağında göstərdi ki, burada sərhədlərin Yəni, İranın təhlükəsizlik təminatı var, Amerikanın təhlükəsizlik təminatı var. Yəni, bu bir salatın içə və bunlar ziddiyyətli qüvvələr. Nə qədər Ermənistanı bunların hamısı qorumağa çalışsa da, bunlar bir yerdə ziddiyyətə gələcəklər. Yəni, nə qədər də, misal üçün, Fransa tərəfi bunları koordinasiya eləməyə çalışsa da, bunlar qarşı durmaya gələcəklər. Ermənistan ərəsi qarşı. Biz Bizə lazım olanın maksimumunu hələlik almışıq. Ona görə də biz strateji səbir göstəririk. Son 30 saniyə qısaca olaraq sizin fikrinizi alın. Bəli, yəni biz Zəngəzur dəhlizi deyəndə Ermənistan rəsmiləri bundan çox qıcıqlanır. Amma bizim məqsədimiz Naxçıvanla əlaqədir ki, bunu biz artıq İran üzərindən təmin eləmişik. O ki, qaldı biz Zəngəzurla bağlı iddialar ki, Azərbaycan güc işlədə bilər, xeyir işlətməyəcək. Biz əldə elədiyimizin bütün imkanları almışıq artıq və ala bilmədiyimlərimizi isə təbii ki, diplomatik rıçaqlarla danışıqlar masasında almaq iqtidarındayıq. Aydındır. Çox sağ olun, Tural Bey. Minnətdaram. Təşəkkür edin, Fuad Bey. Studiyamıza gəldiyiniz üçün və fikirlərinizi bildirdiyiniz üçün. Bəli, bugün verilən açıqlamaların, bəyanatların səthi altında nə dayanır, ekranlara gətirdik. Sabah eyni saatda qarşınızda olacaq. Hələlik. Öyle bir kazanacağız ki kimse kaybetmeyecek demiştik. Galip Azerbaycan halkıdır, Azerbaycan devletidir.